deməli bu günləri mən Daxili İşlər Nazirliyinin insan maaşını götürürəm. Daxili İşlər Nazirliyinin insan alverinə qarşı mübarizə idarəsinə dəvət olundum. Rəsmi bildirişlə, çağırış vərəqəsi ilə dəvət olundum və 2 saatdan çoxdur çəkilməmsə, yəni gördüyünüz deməli bu idarədə mən izahat verdim. Mənə aid olmayan bir cinayət işi ilə əlaqədar olaraq çağırıldığımı bildirdilər və bununla əlaqədar olaraq sualları cavablandırdım və orada da bildirdim mən, yəni o məsələlərin mənə aidiyyəti yoxdur. Bəzi sualların açıqlanmasından bağlı, deməli, praktik qaydalar olaraq iltizam deməli, alındı və ora qol çəkdi. Ona görə bütün məsələləri detallı açıqlamaq deməli, imkanından xaricdir. Amma onu deyə bilərəm ki, hər hansı bir cinayət işi ilə bağlıdır və təbii ki, bu mənim fəaliyyətimlə əlaqədardır, mənim çağırışlarımla əlaqədardır, mənim yazılarımla əlaqədardır, Facebook üzərindən etdiyim fikirlərlə bağlıdır və bu fikirlərimdə bir hissəsi son günlər daha çox müzakirə mövzusu olan Fatimə Nurlanı ilə bağlıdır. Və bilirsiniz ki, mən dünyamda günlərə qədər olaraq Daxili İşlər Nazirliyinin üsulu və Rüstəm Başbakanı Zakir Qarağa müraciət eləmişdim. Və söhbətimiz təxminən bu əsasda oldu. Və hesab edirəm ki, yəni hər şey qaydasındadır və narahatçılıq heç bir əsas yoxdur. Nə qisminlə ifadə verirsiniz? Mən şahid qisminlə ifadə verirəm. Təşəkkürlər olsun.